Bu həftə Star Life'da. Ne oldu? Boz başlayan oğlanlar bir meydan oxuyor. Oxuyurlar bilinmir nə musiqisi. Ürəyim elə bir dağ çəkilir. O gözdən düşüb. Başımızı belə o yetim quzular kimi salmışıq aşağı. O gəlirsə mən gəlmirəm. Ulduz olmuşsan. Düzgün insan deyir axı. Əsl sənətçi. Heç soruşmaz ki, kim var? Mənə yaraşmaz. Qıcıq eləmək lazımdır bəzi insanları. Saçıma niyə baxırsınız, şalvarıma niyə baxırsınız? Allah heç kəsə görsənməsin. Sənətdən gedmək məsələsində dəqiq heç nə deyə bilmərəm. Şeir deyirəm, sənə. Özlüyorum, seviyorum. Psixi xəstədir. Sən də ölüyorsun benim üçün. Psixiatr yanına getsinlər.